Salam uşaqlar, YouTube kanalıma xoş gəlmisiz. Bu gün sizinlə çoxhədli və onun standart şəkli, çoxhədllərin toplanması və çıxılması mövzusundan qiymətləndirmə tapşırıqlarının A variantını işləyəcəyəm. İlk sualda -6a^9 + 20a^8 + 17a^6 - 6a^5 çoxhədlisi ilə 12a^4b-nin kubu bir hədlesinin qüvvətlərinin cəmidir. Ümumiylə qüvvət nə deməkdir? Əvvəlcə buna baxaq. Əgər bizə verilibsə -6a^9 bu bir hədldir və bu bir hədlinin qüvvəti 9-dur. Yəni üzərinəki rəqəmi götürürük. Bu olur 9. Amma bizdə əgər çoxhədli verilibsə, məsələn 2a + 2a-nın kvadratı. Desək ki, bu çoxhədlinin qüvvətini tapın. Bu çoxhədlinin qüvvəti burada ən böyük olan qüvvətdir. Yəni bu çoxhədlinin ümumi qüvvəti 2-dir. İndi bizim misalımızda, misal bizə belə verilib. -6a^9 + 20a^8 + 17 a^6 - 6a^5 Baxırıq. Burada qüvvət 9, burada 8, burada 6, burada isə 5-dir. Demə bu çoxhədlinin ən böyük qüvvəti nə olacaq? 9. Çoxhədlimizin qüvvəti oldu 9. Və sonra deyir ki, 12 a^4 b-nin kubu, kubunun güvəti. Baxırıq, 4-ün üzərinə 3 gəlirik, eləyir 7. Və bu qüvvətlərin cəmi 9^7, o da eləyəcək 16. Yəni D variantı. Daha sonra ikincidə a = 3x-ın kvadratı - 3xy + y-nin kvadratı, b-ni verib, c-ni verib və bunların cəmini istəyir. İndi qeyd edək. a-nı bizə verib 3x-ın kvadratı - 3xy + y-nin kvadratı. b-ni bizə verib 5xy. c-ni bizə verib -2x-in kvadratı -2xy + y-nin kvadratı. Burada hamısının qarşısında müsbət, yəni cəm olduğu üçün e, yalnız çıxma olduqda işarələr dəyişir. Yəni ona görə toplama olduğu üçün yazırıq 3x-in kvadratı - 3xy + y-nin kvadratı + 5xy -2xy kvadratı -2xy + y, y kvadratı Baxırıq x-in kvadratı və x-in kvadratı əmsallar birində 3-dür, digərində 2-dir. 3-dən 2 çıxırıq eləyir 1. 1 heç vaxt yazılmır x-in qarşısında əmsal olaraq. Yəni olur x-in kvadratı. -3xy müsbət 5xy və mənfi 2xy məfi -3xy ilə -2xy bizə verəcək -5xy-5xy 5xy ilə müsbət 5xy-i toplayırıq, eləyir 0. Yəni bunlar nə olacaq? İxtisar gedəcək. Yerdə qalacaq y-nin kvadratı + y-nin kvadratı. Toplayanda edəcək 2y-nin kvadratı. Yəni bizdə cavab olacaq <coughs> A variantı. Daha sonra 3-cü çalışmadır. Elə çoxhədli tapın ki, onu A-nın yerinə yazdıqda bu çoxhədli ilə bərabər eynilik alınsın. Yəni bax bununla. İndi baxırıq. Misalı əvvəl yazırıq. A üstəgəl 3 vurulsun 3x-in kvadratı + 4xy. Uşaqlar bəzən soruşur. Məlimə, burada vur yoxdur. Hardan bilirik ki, vurdu? Yəni bu göstərmir. Yuxarı sinifə keçdikcə vurma ümumiyyətlə qeyd olunmur. E, belə bir şey varsa, həmişə bunu vur kimi təyin edirsiniz. Yəni 3-ü 3x-in kvadratına vurursuz və 3-ü 4x-in 4xy-ə vurursuz bərabər eləyirik 12x-in kvadratı + 3xy - y-nin kvadratı. Ümumiylə gəlin əvvəlcə a-nı tapmaq üçün sadələşdirmə aparaq, sonra çoxhədləri bir-birindən çıxaq. Yəni olacaq a / 3-ü 3x-in kvadratına vurduqda 9xy x-in kvadratı + 3-ü 4-ə vurduqda 12xy = 12x kvadratı + 3xy - y kvadratı A-nı tapmaq üçün bu çoxhədldən bu çoxhədliyi çıxmalıyıq. Yəni a = 12x kvadratı + 3xy - y kvadratı çıxılsın. 9x-in kvadratı. Bu biri tərəfə keçəndə çıx olur. Olur -9x-in kvadratı. 12xy bu biri tərəfə keçəndə olur çıx, -12xy. İndi sadələşdirmə aparırıq. 12x-in kvadratından 9x kvadratını çıxanda cavab eləyir 3x-in kvadratı. 3xy ilə -12xy-i toplayanda böyükdən kiçiyi çıxıb böyükün işarəsini yazırıq. Yəni 12-dən 3 çıxırıq, 9, amma qarşısına mənfi yazırıq və -y-nin kvadratı. Yəni cavabımız olur, variantlara baxırıq. Bizə lazımdı 3x-in kvadratı çıx -9xy - y-nin kvadratı, o da eləyəcək B variantı. 4-cü çalışma bu cür ifadə verib və sadələşdirəndir. Mən əvvəlcədən köçürdüm. Biz bunları tək-tək sadələşdirməliyik. Yenə yəni, əvvəlcə bura baxaq. -8/7 AB kvadratını 100 AB-yə vurmalıyıq. Əvvəlcə əmsalları bir-birinə vursaq, demə 100 ilə 84-ü ixtisar edər. 100-də qalar 25, 8-də qalar 2. Yəni ola mənfi 2-də 25-i də 7-yə 25 vurduqda eliyəcək 175. Daha sonra a b-nin kvadratını ab-yə vuranda a-ların üstün topluyuruq, eliyir kvadrat, b-lərin üstün topluyuruq, eliyir kop. a kvadrat b Qrup olduğu kimi hələlik saxlayıram, çünki məndə bəlkə hesab lazım oldu. Bunu saxlayıram. Bu oldu buranın cavabı. Daha sonra baxaram bura. 1.2 A B-nin kvadratı. Əmsalı kvadratı yüksəldəndə olur 1.44 A-nın kvadratı və B-nin kvadratı. Demə bu da oldu ikinci. Üçüncüdə isə 2.2 AB kubunu vururam -5A-ya. 2.2-ni 5-ə vururuq 11 -11 A kvadrat B-nin kubu. Və gətirib hər birini yerinə yazırıq. Birincini yerinə yazmaq üçün gəlin elə bölək. 175-i bölürük 2-yə. 175-i bölürük 2-yə. 87.14 vergümüz atırıq. Onun içində də 2 beş dəfə yerləşir. Yəni yazırıq. -87.5 a2 b-nin kubu. Daha sonra ikincidən almışdıq nə? İkincidən almışdıq 1.44 a2 b2 qabağlamda qarşısında çıx olduğu üçün mənfi yazırıq. Bu cavabı mənfi almışdıq. Amma bizdə e, demək, e, çoxhədlimizin qarşısında mənfi olduğu üçün mənfi mənfi edəcək müsbət. Yəni olacaq +11a2b-nin kubu - 6.7a2b-nin kvadratı. -887,5 a2 b-nin kubu +11 a2 b-nin kubu. Böyükdən kiçiyi çıxıb böyün işarəsi yazırıq. Yəni 87,5-dən 11-i çıxırıq. Cavab eləyir -76,5 a2 b-nin kubu. Daha sonra oxşar olan a2 b2 a2 b2. Hər ikisi mənfi olduğu üçün toplayırıq. Yəni 1,44-ün üstünə 6,7 gəlir. 4 1 1 yadda 8,14 eləyir -8,14 a kvadrat b kvadrat. Bu cavab da eliyəcək A variantı. Kodumcu çalışmada x-in hansı qiymətində -0,3x * 6x üstə gəl 3x vurulsun 1.32 + 0.2x vurulsun 9x - 2x çoxhədlesinin qiyməti 27-yə bərabərdir. Əvvəlcə çoxhədliyi yazırıq və bunun qiymətinin bizdən 27 olmağını tələb eləyir. Gəl sadələşdirmə aparaq. <coughs> -0.3x-i 6x-ə vuranda əvvəlcə əmsalları vururuq mənfi 0.3 6-ya vuranda biri mənfi, digəri müsbət. Ona görə də olacaq -1.8 x-i x-ə vuranda olacaq x-in kvadratı + 3x-i 1.3-də 2-yə vuranda əvvəlcə əmsalları vururuq. Yəni 1-də 3-ü 3-də düzgün olmayan kəsrə çeviririk. 1-i vururuq 3-ə, üzərinə gəlirə 2. -ə yəni olur 3/5. 3 ilə 3 ixtisar gedir, əmsal qalır 5. Yəni 5 yanında da x olduğu üçün 5x üstəgəl 0.2-ni 9-a vurduqda edəcək 1.8 x-i x-ə vurduqda x-in kvadratı - 2x = 27 baxırıq. -1.8x in kvadratı +1.8x in kvadratı toplayarkən hər ikisi ixtisar gedir. 5x-dən 2x-i çıxırıq. 3x = 27-yə. x də bərabərdir 27-ni bölürük 3-ə, edəcək 9. x olacaq 9. Yəni D variantı. digərində 7 tənlikdir. Sadəcə qarşısına mənfi olduğu üçün mötərzələr açıldıqda mötərzənin içinin işarəsi dəyişəcək. Əvvəlcə tənliyi köçürdürük. 5 - 2x - 7 - 3x = x - 6 - x - 4 5 - 2x olduğu kimi qalır. Mötərzənin qarşısında mənfi olduğu üçün müsbət 7 olacaq, mənfi 7, mənfi -3x olacaq, müsbət 3x = x - 6 olduğu kimi qalır. Yenə mötərzənin içi əksinə şarllərin dəyişir. Yəni müsbət x olur, mənfi x mənfi -4 olur, müsbət 4. Olur x - x ixtisar gedir. Ədədləri bir tərəfə, x-ləri bir tərəfə atırıq. Yəni 3x - 2x bizə verir x-i və ədədləri atırıq bərabərliyin o bir tərəfinə müsbət 5 edir mənfi -5 mənfi -7. Edir müsbət 7, müsbət 4 yerində qaldığı üçün heç bir tərfliş olmadığı üçün işarəsini dəyişmir. Mənfi -6 yerində qaldığı üçün işarəsini dəyişmir. Hesablayırıq. Mənfi -5 + 7 eləyir 2. 2 + 4 eləyir 6. 6-6 çıxanda cavab eləyəcək 0. Yəni burada x-in qiyməti 0-dır, yəni A variantıdır. Daha sonra hansı çoxhədli ilə x2-2x+9 çoxhədlisinin cəmi x2-x çoxhədlisinə bərabərdir. Baxaq. Demə, x2-2x+9 çoxhədlisinin hər hansı bir çoxhədlinin dır üzərinə x kvadrat - 2x + gəl, 9 gəlsə x kvadrat çıxılsın x çoxhədliisini ala bilərik. İndi baxaq. Demək ki, burada islah olmalar baş verib ki, bu qədər balacalaşıb çoxhədli. Biz başa düşürük ki, x kvadrat qalıb yerində. Heç bir dəyişiklik olmuyor. Amma mənfi -2x -x-ə qədər demək artıb əslində deyə bilər ki artıb artıbsa demə -2x-in üzərinə nə gəlmişik? x gəlmişik 2 olub -x. Demək əlavə eləyəcəklər. y-də əlavə eləyəcəklərimizdən biri xdir. Və müsbət 9 sərbəst olub yoxa çıxıb yoxdur. Demək əlavə eləyəcəklərimizdən biri -9dur. Çünki -9 + 9 bizə 0-ı verir demək y-nin yerinə özümüzdən əlavə eləyə biləcəyimizin yerinə nə qoyacağıq? x-sı -9. Yəni B variantı. Və ya gətirib hər birini, bu daha uzun bir yoldur. Hər birinin yerində qoyardız burada, hesablamaqla fərqli cavab aldığınız cavab sizin öz cavabınız o olardı. 9 da. 3 briqada növbə ərzində 128 detal hazırladı. 1-ci briqada 2-ciyidən 8 detal az, 3-cü 1-ci və 2-cinin detalının 9+7 hissəsini 3-cü 3 dənə briqada var. Əvvəlcə bunu qeyd eləyək. 1, 2 və 3 briqada var. 1-ci dir briqada 2-cidən 8 dənə detal az hazırlayıb. Yəni əgər 2-ci xdirsə əvəcə belə qura daq biz tənliyimizi uyğun gəlsə elə bu yoldan gedəcəyik. 2-ci xdir, 1-ci ondan 8 detal az hazırlayıbsa, yəni x - 8dir. 3-cü isə 1-ci və 2-ci briqadan hazırladığı detalın miqdarının doğ, bəli, alınır, bu cür alınır, bu cür də gedəcək. 1-ci və 2-cinin hazırladığının 9.7 hissəsi qədərini hazırlayıb və bunların bizə dedi ki, cəmi 128-dir. Ha nədir? Üçünü toplayıb 128-ə bərabər eləyəcək. x / x - 8 + x e, yox, 9.7 var. 9.7-ni yazaq nöqtəzə qarşısında x / x üstə gəl x bölək 2x-i verir. 2x çıxılsın 8 bərabər 128-ə. Burda olur 2x çıxılsın 8. 9 da 7-ni 2-yə vuranda eləyir 9 da 14x çıxılsın 9 da 56 o deyir 128. X-ləri toplayanda düzgün olmayan kəsr kimi edəcək 1 tam 9 da 5 2 ilə toplayanda edəcək 3 tam 9 da 5 x hər ikisi mənfidir toplayacağıq amma bunu çevirək çevirək çevirəkəm 66-nı bölərik 9-a demə ikib sizdə 9 da 56 verilibsə və bunu siz qarşı ədədə çevirmək istəyirsizsə 56-nı ilk öncədə ilk öncə bölürsüz 9-a. 56-nın içində 9 yerləşir 6 dəfə. 54, 2 də qalıq qalır və bunu kəsr kimi yazmaq üçün yazırsınız 6 tam, bu tamlıq hissəsi 9 məxrəci, sürəti isə olur 2. 6 tam 9-da 2 Bu isə 8 idi. Məfi -8 - 6-dan 9.2 toplayanda eləyir -14.92 = 128. -ə. Bunu hesablayacağıq bircədə. Qələcə 3.95x = 128-nə 14.92-ni toplayacağıq olacaq 9da bunu düzgün olmayan kəsrə çevirsə 27 3 vurduq 9a 27 27-də 5 gəldi 32x bunu hesablasaq 128/14 142 tam 9.2 və bir-birinə böləcək x bərabər olacaq 9da 142-ni 9-a vurduqda demək 81 yadda 4*9 36 37 73 yadda 1278 üstünə də 2 gələndə 1280 bölmə olduğu üçün 9 qalxacaq yuxarı 32 düşəcək aşağı. 9lar ixtisar gedir. Gəlin 4-ü ixtisar apararaq Yəni ki, tam bölən 28032-yə. 4-ü ixtiyar varsaq, burada 8 düşəcək. Burada 320 düşəcək. 320 ilə də 8 ilə 8-in özünə ixtiyar gedir. X qalır 40. Biz də nə istəyir? 3-cü briqadanı istəyir. 40 + 40 80. 80 - 8 = 72. 72-nin 9da 7 hissəsi 72-nin bölüdür 9-a vururuq 7-yə. 8 vur 7 edəcək 56 və C variantlı 9da C variantlı. Daha sonra 10-cu da isə sadələşdirmə aparıb tənliyin həllərini tapacaq. Məsələn, 1-ci 3x - 2 - 4x + 5 çıxılsın 2x = 2. Mötərzələri açırıq. Birinci mötərzənin qarşısında heç nə olmadığı üçün olduğu kimi çıxır. 3x - 2 - mötərzənin işarəsi dəyişir. Çıx -4x - 5 - 2x = 3x 3x, 2. 3x-dən -4x çıxanda -x, -x - 2x - 3x. -2, -5 Mənfi -7 = 2. -3x = -7 bərabərliyində o bir tərəfə keçir, müsbət 7 olur. 7^2 = 9. x də bərabərdir 9 - 3-ə bölürük. x olur -3. Yəni yalnız -3 tənliyinin həldidir. 1 də olur. E variantı. 2-ni yazırıq. 5x + 6 - 3x - 2 - 2x = 5. -ə. 5x + 6 mötərzənin qarşısında mənfi olduğu üçün işarələr əksinə dəyişəcək. Müsbət olacaq mənfi, mənfi olacaq müsbət. Yəni olacaq -3x + 2 - 2x = 5. -ə. Mənfi -3x mənfi -2x mənfi -5x elə 5x -5x x-in əmsalı olur 0. Mənfi -6 çıx -2 +5 -6-nın üzərinə -2 gəlirik, -8 üzərinə 5 gəlirik. 0 = -3. Belə bir bərabərlik olmadığına görə <coughs> Bunun cavabını götürürük ki, tənliyin həlli yoxdur. Çünki, yəni belə bir yəni ya 0 sıfır 0-a bərabər olar sonsuz sayı də həll götürərik, sonsuz. Ya da belə bir şey olar, deyərik ki, tənliyin həlli yoxdur. <coughs> yoxdur, yəni D variantı. Bir də var, mənzil

olur -7 + 5 + 2 -7 bura ilə 7 -7 + 7 = 0 0 0-a bərabərdirsə o zaman tənliyin nə olacaq? Sonsuz sayda həlli olacaq. Yəni olacaq B variantı. Yəni. Bu gün sizinlə çoxhədlinin Çox həddi, onun standart şəkli, topanma və çıxılması dərsinə A variantını işlədik. Digər e, köməkliyi istədiyiniz, başqa variantlar varsa, onları da kommentariya bölməsində yaza bilərsiniz. Sizə dərsdərinizdə uğurlar.